Sürətli kimya kursunuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu maqnitlər necə cəlbə edilir adlanır. Siz alt başlıqları nəzərdən keçirərkən mən də sizə bu videonun ərsiyə gəlmə motivasiyasını qısaca danışmaq istərdim. MİG hazırlığında olarkən müəllim yoldaşlardan biri maraqlı bir sual verdi. Biz oksigen molekulunun əmələ gəlməsindən danışırdıq və mövzunu bir qədər uzaqlara daşıdıq və molekulyar orbitalar nəzəriyyəsinə toxunduq. Və belə olan zaman təbii ki, müəllim yoldaş sual verdi ki, əgər oksigen molekulu əmələ gələrkən oksigenin valent elektron təbəqəsində yerləşən iki tək elektron rabitənin əmələ gəlməsini sərf olunursa, necə olur ki, oksigen molekulunda, yəni O2-də biz paramagnit xassəsi müşahidə edirik. Əslində də, doğrudan da biz mayə oksigeni əgər bir şüşə qaba doldurup onu maqnitə yaxınlaşdırsaq, görərik ki, həmin oksigen, mayə halda olan oksigen maqnit tərəfindən cəlb olunur və klassik rabitə nəzəriyyəsi ilə bunu izah etmək mümkün deyil. Bunu ancaq üç elektronlu rabitə nəzəriyyəsi ilə izah etmək mümkündür. Yəni məsələ orta məktəb kimyasından yetərlincə kənara çıxır. Və bu kimi məsələləri aydınlaşdırmaq üçün baxdım ki, kanalda da maqnitizmlə bağlı ümumiyyətlə maqnitizmin kimya görüşsəisində baxımından heç bir izahı yoxdur. Düşündüm ki, belə bir video kanalımız üçün faydalı ola bilər və siz ümid edirəm ki, alt başlıqları nəzərdən keçirdiniz, beləliklə biz başlayırıq. Maqnetizm haqqında söhbətimizə elə maqnetizmin nə olmasına aydınlaşdırmaqla başlayaq. Qeyd olunmalıdır ki, maqnitləşmə xüsusiyyətinə malik olan obyektlər öz ətrafında maqnit sahəsi yarada bilirlər. Təbii ki, burada obyekt dediyimiz zaman biz həm də subatom hissəciklərindən, yəni proton və elektronlardan da danışmalıyıq. Bunun daha dərinliyinə gedib bura niyə sualı verdiyiniz zaman isə biz artıq elmin limitlərinə, yəni sərhədlərinə gəlib çatırıq. Necə olur ki, hissəciklərin yükü olur? Necə olur ki, hissəciklərin kütləsi olur kimi suallarla yanaşı, necə olur ki, hissəciklər ətraflarında maqnit sahəsi yarada bilirlər sualda? Elmin hələlik cavab verə bilmədiyi, sadəcə üzərində teoriyalar qurduğu suallardan biridir. Yəni təbiət etibarı ilə maqnitizmin tam dərinliklərinə qədər Bizim elimdə hələ də konkret bir izahımız yoxdur ki, maqnitizm nədir. Lakin təbiqi ki, yuxarı doğru gəldikcə, yəni e, subatom hissəciklərindən yuxarı doğru gəldikcə biz maddələrin təşkil edən molekulların və atomların maqnitləşmə xüsusiyyətlərini, həmçinin materialın özünün maqnitə cəlbolunub-olunmayacağını izah edə bilərik. Yəni bunun haqqında bizim nəzəriyyələrimiz var. Gəl bu istiqamətdə davam edək və materialların və maddələrin bəzələrinin niyə maqnitcə cəlb olmadıqlarını, bəzələrinin niyə cəlb olunduqlarını, bəzən isə özlərinin niyə maqnit kimi apardıqlarını aydınlaşdırmağa çalışacağıq. İlk öncə bilinməlidir ki, hətta proton və elektronlar belə öz ətraflarında maqnit sahəsi yarada bilirlər. Maddənin bütünlükdə maqnit sahəsini tapmaq üçün onu təşkil edən kiçik maqnitlərin maqnit sahələrinin cəminə baxmaq lazımdır. Məsəl üçün burada belə bir şəkil var. Burada yuxarı hissədəki şəkildə, baxın bu hissədə biz görə bilərik ki, hissəciklərin maqnit sahələri nizamsız şəkildə yerləşmişdilər. Onun aşağı hissəsində isə, məsəl üçün bu hissədə isə biz görə bilərik ki, həmin mikro maqnit sahələri müəyyən bir nizama sahibdir. Vaidim məsələ odur ki, yuxarıdakı material yalnız xarici maqnit sahəsinin təsiri ilə özünə maqnitlik kimi apara bilər. Aşağıdakı quruluşa malik olan material isə artıq özü Digər disiminare maqnitləşməyə məcbur edə bilər. İkinci məqam ondan ibarətdir ki, atom və molekul səviyyəsində maqnitləşmə bu hissəciklərin sahib olduqları tək elektronların sayından asılı olur. Burada qeyd olunmalıdır ki, protonların maqnitləşmə xüsusiyyətləri, yəni maqnit momentləri elektronun maqnit momenti ndən qat-qat zəifdir. Və ona görə də biz maqnitləşmədən danışarkən Elektronlardan daha çox danışırıq. Yəni tək elektronlar maqnitləşməni izah etmək üçün bizim üçün çox vacibdir. Bundan sonra bilmək lazımdır ki, materialı təşkil edən hissəciklərin maqnit xüsusiyyətinə sahib olması hələ materialın özünün də maqnitləşəcəyini deməyə əsas vermir. Burada kristalın quruluşu və hissəciklərin kristal daxilindəki düzülüş formasına da baxmaq lazımdır. Məsəl üçün gəlin elə xromu götürək. Atom səviyyəsində araşdırdığınız zaman xromun tək elektronları da var və biz ondan dəmirdə olduğu kimi maqnitləşmə xüsusiyyəti gözləyirik. Lakin belə deyil. Bunun da səbəbi ondan ibarətdir ki, kristal quruluşuna baxdığınız zaman görə bilərik ki, xromun kristal strukturunda bu mikromaqnitlər nizamsız şəkildə yerləşir və ona görə də o, dəmirdə olduğu kimi özünü ə, tam şəkildə feromagnitcimapa apara bilmir. Yəni kristalın quruluşu da çox vacibdir. Yəni molekul səviyyəsində, atom səviyyəsində bunu izah eləyib demək olmaz ki, bundan yaxşı maqnit olar və ya pis maqnit olar. Temperaturun artması maddələrin mağnitləşmə xüsusiyyətini aşağı salır. Temperaturun artması ilə hissəciklərin nizamsız düzülüşə keçməsi asanlaşır, aydın məsələ ki, xaosik düzülüş baş verir burada, bunu demək istəyirik. Maddənin maqnitləşməsi də aydın məsələ ki, zəifləyir. Bunu necə izah edəyək? Baxın, aşağı hissədəki şəkillə yuxarıdakı hissədəki şəkli müqayisə edəndə görərik ki, temperatur aşağı olduğu zaman hissəciklərin titrəyişli hərəkəti az olduğu üçün bu karkası, yəni bu formanı qorumaq daha asan olur. Temperatur yüksəldiyi zaman is artıq hissəciklər nizamsız hərəkətə başladığı üçün aşağıdakı forma yavaş-yavaş yuxarıdakı forma ilə əvəz olunur. Ona görə də maqnitlər üçün temperatur heç də yaxşı bir amil deyil. Və elə bir an gəlib çatır ki Maqnit öz maqnitləşmə xüsusiyyətini, yəni material öz maqnitləşmə xüsusiyyətini tamamilə itirir. Və bu temperatura biz deyirik Curie temperaturu. Yəni ki, maddənin maqnit xassəsini tam olaraq itirdiyi temperatur artıq Curie temperaturudur. Yəni Curie temperaturuna çatan materialın artıq maqnitləşmə qabiliyyəti tamamilə itir və onu geri qaytarmaq mümkün olmur. Bu slaydımızda isə biz diamagnit, paramagnit və feromagnitlərlə ayrı-ayrılıqda tanış olmaq fikrindəyik. İlk öncə diaqmagnetlərdən başlayaq. Aydın məsələ ki, diaqmagnetlərin heç atom səviyyəsində maqnitləşmə xüsusiyyəti yoxdur. Yəni ki, onların ümumiyyətlə o daxillərində dediyimiz mikromaqnitlər bunlarda əmələ gəlmir və ona görə də siz xarici sahəninə qədər tətbiq eləyirsiz eləyin, onu hansısa bir maqnitə cəlb edə bilmirsiniz. Yəni materiallara üçcür əsas təməl olaraq yanaşmağınızı istəyirəm. Diaqmagnetlər elə materiallardır ki, Onlara maqnit yaxınlaşdıranda belə onlar bu maqnitə reaksiya vermirlər. Bunlar aydın məsələ ki, inert qazlardır, qızıldı, misdi, gümüşdü və ə, bunlara bənzər metallardır, bordu, silisium, fosfor və bunlar kimi qeyri-metallar, natrium müsbət və xlor mənfi kimi bir atomlu ionlar, H2, N2, HCO kimi neytral molekullardır. Yəni bunlar hamısı diamagnitlər. Yəni siz bunlara xarici maqnit sahəsi tətbiq etdiyiniz zaman belə onlardan bir reaksiya ala bilmirsiniz. İkinci qrupda nəzərdən keçirəcəyimiz materiallar isə paramagnitlərdir. Məsələn, may oksigen bir paramagnitdir. Niyə? Çünki özü başqa materialları cəlb eləmir, amma maqnitə cəlb olunur. Bu da aydın məsələ ki, onun izah olunur ki, onun daxilində mikromaqnitlər var, sadəcə həmin mikromaqnitlər nizamsız yerləşib və xarici sahəyə gəldiyi zaman onlar həmin xarici sahəyə ümumi reaksiya verirlər və beləcə maqnitə cəlb olunmuş olurlar. Atom səviyyəsində dediyimiz kimi onların maqnit xassələri var, lakin elektronlar nizamsız yerləşdiyi üçün materialın özündə maqnitizm müşahidə edə bilmirik. Alüminium kimi metallar bu qəbildəndir, həmçinin oksigen, NO kimi iki atomlu molekullarda. Buna aiddir. D və F elementlərinin əmələ gətirdiyi ionlar, oksidlər və duzlarda da biz bu xüsusiyyəti müşahidə edə bilərik. Burada qeyd eləyək ki, D və F elementlərinin bəsit formulaları yox, yalnız onların əmələ gətirdiyi ionlar, oksidlər və duzlardan danışırıq. 3-cü qrupda olan materiallarımız isə feromagnitlərdir. Feromagnitlərdə həm atom səviyyəsində maqnitləşmə xüsusiyyəti var, həm də hissəciklər nizamlı yerləşmişdilər və ona görə də onlar digər cisimləri cəlb edə bilirlər. Yəni onların özlərində maqnitləşmə xüsusiyyəti mövcuddur. Metallik hidrogen bunlardan dır. Dəmir, kobalt, nikel kimi də elementləri, sıra nömrəsi 64-dən 69-a qədər olan f elementləri, manqan və bizmutun ə tərkibində olduğu bəzi ərintilər feromagnitlərdir. Feromagnitləri asanlıqla xarici sahənin təsirindən nizama gətirmək və onlardan maqnit kimi istifadə etmək olur. Hansı ki, bunu diaqmagnetlərdə heç etmək olmur, paramagnitlərdə isə müvəqqəti olaraq etmək olur. Xarici sahə kəsiləndə isə onlar artıq bu qabiliyyətlərini itirirlər. Yəni diaqmagnet, paramagnit və feromagnitlər haqqında bunları bilmək vacibdir ki, videonun növbəti hissələrini aydın başa düşə biləsiniz. İndi isə gəldik əsas məsələyə, yəni videomuzun ürəyi dediyimiz hissiyə gəldik. Az öncə videoya başlayarkən mən sizin üçün qeyd etmişdim ki, elektronun yarada bildiyi maqnit sahəsi, yəni maqnit momenti protonun maqnit momentindən qat-qat yüksəkdir. Və ona görə də biz maddənin maqnit xassəsini izah edərkən elektronların e, sayına baxırıq. Yəni protonlar yox, bizim üçün elektronlar vacibdir. Və hansı elektronlar? Tək elektronlar. Və burada biz maraqlı bir məqamla da üzləşirik. Elektrik və maqnit sahələrinin bir-biri ilə necə bağlı olduğunu bir daha görmüş oluruq. Baxın, elektron yüklü bir hissəciktir. Və biz bilirik ki, yüklü hissəciklər ətrafında əgər onlar sükunətdədirlərsə elektrik sahəsi, hərəkət eləyirlərsə onlar ətrafında həm də maqnit sahəsi yaranır. Və elektron da öz oxu ətrafında spin hərəkət etdiyi üçün, aydın məsələdir ki, elektronun ətrafında da maqnit sahəsi yaranmış olur. Və biz kvant ədədlərini öyrənərkən bunu ms, yəni maqnit kvant ədədi ilə işarə edirdik və deyirdik ki, elektron öz oxu ətrafında saat əqrəbi istiqamətində dönürsə, onun yaradacağı maqnit momentini müsbət 1/2, saat əqrəbinin əksi istiqamətində dönürsə bunu mənfi 1/2 və ya tərsini qəbul edə bilərik. Və burada da biz gördüyümüz kimi Elektron öz ətrafında fırlandığı üçün hər bir elektron özünün balaca maqnit kimi aparır. Və deməli maddənin təməlində, yəni bütün materialın maqnitləşib maqnitləşməyəcəyini məhz onun tək elektronları müəyyən eləyir. Cüt elektronlara biz burada baxmırıq. İndi səbəbini izah eləyək. Dediğimiz kimi elektronların maqnit momenti protonlardan daha çoxdur. Bunu az öncə qeyd elədik. Cütləşmiş elektronların maqnit momentləri bir-birini tam kompensasiya etdiyindən burada onlara baxmırıq. Niyə? Çünki burada fikir verin, müsbət 1/2 və mənfi 1/2 bir-birini tam kompensasiya eləyir deyə. Nəticədə cüt elektronlu sistemlərdə maqnit xassəsi müşahidə oluna bilmir. Gəlin indi maqnit xassəsini müəyyən atomlar üzərindən nəzərdən keçirək. Məsəl üçün biz burada xrom atomunu araşdırırıq. Kromun, e, sorry, klor atomunu araştırır, Klorun elektronlarını böldük. Ve burada 17 elektronları təbii qaydaya böldüyümüz zaman xarici təbiiyə 7 elektron düşdü və bu 7 elektronu da biz yerləşdirdik kvant kanallarında və nəticədə gördük ki bu hissədəki bir dənə elektron təkdir. Və bu tək elektron ayıd məsəl ki maqnit momenti yaratmalıdır, maqnit xassəsinə malik olmalıdır xlor atomu. Xlor atomu həqiqətən də maqnit xassəsinə malikdir və biz xlorda paramagnit xüsusiyyəti müşahidə edə bilərik. İndi isə sinkə baxaq. Sinkdə gördüyünüz kimi təbəqədəki bütün elektronlar qoşalaşdığı üçün onların maqnit momentləri bir-birinin tam şəkildə kompensasiya edir və nəticədə sink diamagnit olur. Yəni sink maqnit tərəfindən ümiyyətlə cəzb olunmayan materiallar qrupuna aid edilir. İndi isə ayrı-ayrı kimya elementlərinin maqnit xassələrini ümumi şəkildə nəzərdən keçirək. Burda sizə bir cədvəl yerləşdirmişəm və həmin e, cədvəldə biz feromagnitləri, paramagnitləri, diamagnitləri və antiferomagnitləri görə bilərik. Bu terminlərin üçünü izah etdim. Dördüncüsü isə aiddir məsəlinə ki, e, sizin öhdənizə qalır. Yəni əgər mövzu sizə maraqlıdırsa, antiferomagnitləri özünüz araşdıra bilərsiniz. E, biz antiferomagnitlərə toxunmadıq, amma özünüz üçün araşdırmaqınıza məsləhət gördüyüm mövzulardan biridir. Və burada biz dövrə sistem cədvəlinə baxdığımız zaman rənglərlə hər bir xananın feromagnitmi, paramagnitmi yoxsa diamagnitmi olduğunu görə bilərik. Biz burada maraqlı məqam ondan ibarətdir ki, görürük ki, paramagnit xüsusiyyətinə malik olan elementlər əsasən elektron təbəqəsi tam qapanmamış elementlərdir. Yəni nə demək istəyirəm? Burada onların tək elektronları ya var, ya da asanlıqla tək elektron əldə edə bilirlər. Məsəl üçün kalsiyumda, stronsiyumda, bariumda. Bunların elektron təbəqələrinə baxdığımız zaman elektronlar qoşalaşmış haldadır, amma asan heyecanlana bildiklərindən tez zamanda elektronlarını təcrid edə bilirlər. Və ona görə də biz onlarda paramagnit xüsusiyyəti müşahidə edirik. Və diamagnitlərimizə baxdığımız zaman isə diamagnitlər əsasən qeyri-metalların olduğu hissədə, yəni yuxarı küncdə və yuxarı, ə, deməli indi sol deyəcəm, şəkil sizə tərsinə də sizə sağ çıxacaq, yəni flor və neonun olduğu istiqamətdə, yəni o küncdə yerləşəcəklər. Və bu istiqamətdə yerləşən elementlərdə də biz az öncə dediyim kimi diamagnit xassəsi müşahidə edirik. Və burada görün maraqlı məqamlardan biri oksigendir. Biz ona görə bu videonu məhz oksigen üzərində qurduq ki, oksigen diaqmaqnitlərin arasında yerləşir. Yəni onların cərgəsində yerləşir, amma paramaqnitdir. Və bizim videomuzun əsas məqsədi də həmin o məsələni izah etmək idi. Niyə paramaqnitlərin qrupunda yerləşən oksigen, sorry, niyə diaqmaqnitlərin qrupunda yerləşən oksigen özünün paramaqnit kimi aparmalı idi? Biz videomuza davam edirik. Siz istəsəniz burada saxlayıb digər elementlərin də maqnit xassələri ilə tanış ola bilərsiniz. Nəhayət ki, geldik oksigenin maqnitə cəlb olunması məsələsinə. Burada biz molekulyar orbitallar nəzəriyyəsi baxımından oksigen molekulunun əmələ gəlməsi sxemini yerləşdirmişik. Qeyd eləmək lazımdır ki, bu sxemdəki tək elektronlar bizim əsas izah etmək istədiyimiz məqamdır. Va bu tək elektronların burda niyə mövcud olduğunu 3 elektronlu rabitə nəzəriyyəsi izah eləyəcək. Bu slaytdan sonra biz 3 elektronlu rabitə nəzəriyyəsini də ayrı şəkildə nəzərdən keçirəcəyik. İlk öncə problem nədən ibarətdir? Gəlin buna baxaq. Əgər kimyavi rabitələr əks birlikli tək elektronların qoşalaşması ilə yaranırsa, deməli molekul əmələ gələrkən atomların öncədən sahib olduqları tək elektronlar cütləşdiyindən molekulu təşkil edən atomlarda tək elektron olmayacaq. Bu aydındır? Məsəl üçün əgər biz oksigena bu şəkildə baxırıqsa, iki oksigen rabitə yaradarkən bu rabitənin yaranması üçün oksigenlər tək elektronlarını sərf etməli idilər və nəticədə molekulda tək elektron qalmamalı idi. Yəni bura qədər başa düşdüyümüz bir şey idi. Lakin problem oldu ki, oksigen molekulunda tək elektron qalır və klassik rabitə nəzəriyyəsi bu tək elektronun niyə qaldığını izah edə bilmir. Və daha da təəccübləndirən məqam odur ki, bu şəkildə oksigen molekuluna yanaşsaq, o diamagnit xassəli olmalı idi. Lakin bu belə deyil, oksigen paramagnitdir və maye halda olan oksigen maqnit tərəfindən cəlb olunur və buna aid müxtəlif təcrübələr və demonstrasiyalar var. Yəni internetdən paramagnitik oksigen yazıb bu aqta özünüz də ətraflı məlumat ala bilərsiniz. Problem nədir ibarətdir? Problem odur ki, iki elektronlu rabitə nəzəriyyəsi bu faktı izah eləyə bilmir. Ona görə də məs bu faktı izah etmək üçün üç elektronlu rabitə nəzəriyyəsinin yaranmasına ehtiyac duyulur. Yəni sizin orta məktəbdə öyrəndiyiniz kimi, oksigen-oksigen rabitəsi əslində ikiqat rabitə deyil və orada 1 sigma və 1 pi rabitə də yoxdur. Yəni bu orta məktəb kitablarında verilmiş sadəcə oksigen molekulunun başa düşülməsini asanlaşdırmaq üçün verilən bir təsvirdir. Məsələ isə təbii ki, bundan daha qelizdir. İndi gəlin biz üç elektronlu rabitə nəzəriyyəsinə də tanış olaq və onun oksigen molekulunda özünü necə göstərdiyini aydınlaşdıraq. Slaydımıza başlayarkən bir daha xatırladırıq ki, 3 elektronlu rabitə nəzəriyyəsi olmadan oksigen molekulunda tək elektron olmamalı idi və o paramagnit deyil də diamagnit olmalı idi. Amma oksigen paramagnitdir, çünki 3 elektronlu rabitə nəzəriyyəsinə görə oksigen molekulu sizin öncəki slaytta gördüyünüz kimi deyil də məsbələməyə gəlir. Hər bir oksigen atomunun bir p elektronları qoşalaşaraq Atomlar arasında 1 ədəd 2 elektronlu rabitəni yaradılar. Bu oksigendir və biz burada oksigenin molekul əmələ gətirərkən mövcud olan konfiqurasiyasını yerləşdirmişik. Burada bizim hakkında danışdığımız hissə buradır. Yəni bir ədəd tək elektronlar hər oksigendən ümumiləşir və bir ədəd burada 2 elektronlu rabitə oksigendə yaranmış olur. İndi davamı daha maraqlıdır. Hər atomun bir tək elektronu digər atomdakı elektron cütü ilə üç elektronlu rabitələr yaradır. Baxın bu hissədə isə daha tünd rənglə göstərdiyimiz hissə aydın məsələdir ki, üç elektronlu rabitələrdir. Beləcə rabitə yarandıqdan sonra belə hər oksigenin spini qoşalaşmamış bir elektronu qalır ki, bu da yuxarıda danışılan məqamları izah edir. Baxın biz oksigen molekulu ilə təcrübələr apararkən, yəni oksigenlə təcrübələr apararkən Görürük ki, oksigen molekulunda əslində bir dənə yox, 2 dənə tək elektron var. Və bu üç elektronlu rabitə nəzəriyyəsi bunu izah edir ki, oksigenin tək elektronları yerində qalır. Yəni onlar heç də bir-birləri ilə örtülərək 2 ədəd rabitə yaratmır və heç də onların biri sigma, biri də pi olmur. Daha maraqlı məqam odur ki, üç elektronlu rabitə nəzəriyyəsi həmçinin NO və xlor O molekullarının mövcudluğunu da izah edir. Yəni onların da biz ə, əmələ gəlməsini üç elektronlu rabitə nəzəriyyəsi ilə izah edə bilərik. Ümumiyyətlə üç elektronlu rabitə nəzəriyyəsini ümumiləşdirsək görə bilərik ki, rabitənin əmələ gəlməsi üçün heç də 2 elektronun olması mütləq deyil. Və burada biz ə, biraz daha ə, belə deyək də ali rabitə formalarından da danışmalıyıq. Təbii ki, növbəti videolarda buna baxarıq əgər istəsəniz. Məsəl üçün orada dativ rabitə var, delokallaşmış rabitə var və bütün bunlardan danışarkən görə bilərik ki, orta məktəb kimya kursunda bizim şagirdlərə öyrətdiyimiz aisberqin heç e, suyun üzündə qalan hissəsi belə deyil. Ümid edirəm ki, üç elektronlu rabitə nəzəriyyəsi sizə oksigen molekulunun niyə paramagnit olduğunu izah etməyə kömək olacaq. Beləliklə 2022-ci ilin 2-ci video dərsinin daha sonuna gəldik. Mən çalışıram ki, hər həftənin bazar günü sizlər üçün bir video yayımlayım və əgər bu trendin davam etməsini istəyirsinizsə, siz də videomuzu bəyənin, beğəndikcə video daha çox elmi kütlələrə yayımlanır, yəni onu maraqlandıran, onunla maraqlanan insanlara çatır videolarımız. Paylaşmaq öz işinizdir, əgər lazım bilsəniz, kiminsə ehtiyacı olsa bu videolara paylaşa bilərsiniz. Videonun aşağı hissəsində balaca bir testimiz var, o testə keçib bilincinizi qiymətləndirə bilərsiniz və komment bölməsi ixtiyarınızdadır, açıqdır. Yeni videolarımızın mövzuları ilə bağlı, videonun çərçivəsində gördüyünüz hər hansı bir nöqsanlar, yanlışlarla bağlı yaza bilərsiniz və biz də həmin o səhvlərimizdən, necə deyirlər, dərs çıxarıb növbəti dəfələrdə daha yaxşı videolar hazırlayarıq sizin üçün. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik